Salam, hər vaxtınız xeyir olsun. Bugün mayın 8-i bir dənə cavan oğlana inşallah biz əməliyyat edəcəyik. Varikosel sol tərəfi 3-cü dərəcəli. Və inşallah tövsiyə edirəm ki, əgər harasa kimsə bu videonu görür, birinci bizim xəstəmizə inşallah arzu eləsin ki, hər şey qaydasında olsun, necə ki var. Kömək edəcək inşallah bunun spermini də qalxsın, sperm problemi. Bir də başqa uroloji problemləri var idi. İnşallah əməliyyatdan sonra da bir məlumat verəcəyik. Tövsiyəm odur ki, əgər hansı bir gənc zamanda bizi görür, əgər bu varikosel problemi olsa, mən doktor Kazimi İsmail Klinikasına müraciət edəsin. Çox sağ olun, uğurlu olsun sizə.